Liviyanın Azərbaycandakı müvəqqəti işlər vəkili Əşrəf Adəm Zəngilanın mərkəzində erməni işğalçılarının dağıtdığı məsciddə namaz qılıb. Diplomat ibadətdən sonra bu torpaqların öz sahiblərinə qayıtması üçün şükür etdiyini deyib. Bugün burada olmamız Azərbaycan dövlətinin yanında olmağımız deməkdir və bununla fəxr edirik. Ermənilərin törətdiklərini pisləyirik. Qətiyyən qəbul edilməzdir. Dağıdılan qəbirləri gördük. Bunu heç bir din, heç bir məntiq qəbul edə bilməz. Qeyd edək ki, bugün xarici ölkələrin Azərbaycandakı diplomatları Cəbrayıl və Zəngilana səfər edib, erməni vandalizmi ilə yaxından tanış olublar.